Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində parka yaxın binada 3 otağa düzəlmiş yeni mənzilimiz satışa çıxmışdı. Sanitar qovşaqlar ayrı-ayrıdır. Otaqların hər üçünə pəncərə düşür. Razdelnidir. Mənzilimizin ümumi sahəsi 68 kvadrat metrdir. Dəhlizdə belə bir şkaf yığılıb. Bura mənzilimizin zalıdır. Geniş zalı var. Mənzilimiz 6 mərtəbəli bina 2-ci mərtəbəsində yerləşir. 3 otağa düzəlib. Otaqlar ayrı-ayrı hamısı. Sonda qiymət deyiləcək. Bura mənzilimizin mətbəxidir. Mətbəximiz də genişdir. Gördüyünüz kimi parka yaxın binada yerləşir. Burada belə bir eyvanımız var. İndi isə yataq otaqları ilə tanış edeyim. Bura uşaq otağımızdır. Bura mənzilimizin böyük yataq otağı. Bir dənə burada laminat vurulmayıb. Onu qaydasına qoymaq olar. Mənzilimizin qiyməti 88.500 manat təşkil eləyir. Telefonda qiymət danışılmır. Mənzilə baxandan sonra yerində qiymət danışılacaq. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrələrimiz var. Buyurub əlaqə saxlaya bilərsiniz.